Ölkə ərazisində iyunun 21-dən etibarən müşahidə olunan anomal istilər həftə sonuna dək davam edəcək. Paytaxtda havanın maksimal temperaturu gün ərzində 35-38 dərəcə qeyd alınıb. Növbəti günlərdə isə temperaturun 40-42 dərəcəyə qədər yüksələcəyi gözlənilir. Buna səbəb cənub və cənub şərqdən ölkə ərazisinə qızmar hava kütlələrinin daxil olmasıdır. Eyni zamanda hava şəraitini az qradiyentli təzyiq sahəsi təyin edir. Buna görə də hava bir qədər durğundur, az hərəkətlidir. Bu da temperaturun yüksəlməsi üçün əlverişli şəraitdir. 35 dərəcənin yüksək olan havanın temperaturu 5 gündən artıq davam edəcək və belə bir kompleks atmosfer hadisəsinə dünya təcrübəsində isti hava dalğası deyilir. Və müqayisə etmək istərdim, hətta 25-30 il bundan öncə belə bir termin, yəni yox idi təcrübədə. Yeni yaranmış iqlim dəyişmələri fonunda yeni terminlər, yeni anlayışlar yaranır və hal-hazırda Azərbaycanda bu yayın birinci isti hava dalğası müşahidə olunacaq. Azərbaycanın rayonlarında havanın əsasən yağmursuz keçəcəyi və temperaturun yüksələcəyi gözlənilir. Ən yüksək göstəricilər Aran rayonlarında gözlənilir. Burada temperaturun 42-44 dərəcəyədə yüksəlməsi proqnozlaşdırılır. Hətta bu müddət ərzində biz düşünürük ki, rekord göstərici təzələnəcək. Çünki çox illik meteoroloji müşahidələrə görə Bakıda və Abşeron yarımadasında ən yüksək temperatur 2020-ci ildə iyunun 3-də qeydə alınmışdı. O zaman paytaxtda temperatur 40,4 dərəcəyə yüksəlmişdi. Bu cür istilərdə sərinləmə üçün vətəndaşların üz tutduqları məkanlardan biri də çimərliklərdir. Abşeron çimərliklərində şimal-şərq küləyi əsəcək, gündüz cənub-şərq küləyi ilə əvəz olunacaq. Dəniz suyunun temperaturu mülayim istidir, çünki 25-24 dərəcə çimərliklərdən fərqli olaraq və yaxın günlər ərzində biz gözəl bilirik ki, su daha gec qızır və temperaturun 1-2 dərəcə yüksəlməsi, dəniz suyunun yüksəlməsi proqnozlaşdırılır. 26-27 dərəcəyə dək suyun temperaturu yüksələ bilər. Lakin çimərlikdə olarkən biz bir daha hamı çox gözəl bilir ki, günəşin ən aktiv vaxtı saat 11-dən axşam saat 5-ə qədərdir. Ona görə də əhalini diqqətli olmağa çağırırıq. O ki qaldı havada hökm sürən toz dumanına. Bu cür hava şəraiti də həftə sonuna qədər davam edəcək. Bir neçə gün bundan əvvəl davamlı olaraq cənub-şərq küləyi əsdi və bu transsərhəd çirklənmədir. Tozlu hava şəraiti yaxın günlər ərzində davam edəcək. Çünki qeyd etdiyim kimi axınların istiqaməti cənub-şərqdəndir. Hal-hazırda tozun miqdarı atmosferdə norma göstəricilərindən 1,6-3 dərəcə 3 dəfəyə dək artıqdır. Qeyd edək ki, həftə ərzində Bakı və Abşeron yarımadasında anomal isti, günün bəzi saatlarında durğun hava şəraiti, zəif küləklərin üstünlüyü. Gündüz güclü temperatur diskomfortu gözlənilir ki, bu da əksər əhali üçün əlverişsizdir.